Selam veririm size bu programı bakanlara ve benim sesimi işitenlere. Ben Mehmet Işkuyam, hamkarım Sedef Kuruşun Yalıtağı Farmanda bugünkü programını təyyə ve size ira veririm. Bugünkü programımızın əsli mövzusu buydu evində nə geçdi və etirazları ki geçen gecə və bir günləri məmləkətdə idamı vardı. Əvvəl programda icazə verin bilə xatma siz də xəbəri eşitmişsiniz ki, bu təəssüfanı zindan evində dünən gecə o bir yer ot yandı, yəni qarqağa xəyyatısı o zikir Cumhuriyyət İslamı elam edibdi. Qarqağa xəyyatı bu ya ot tutubdi və ot yanmaq qüsləri şöldü və ben də həftə 7 və 8 zindan evində bilə xərə o macerada asib dildi. Dünən gecə bilə xərə Tehranda şuluq odur, zindanlar bir tərəfdən canlarının qorxusundan istedilər, qaçırlar eşiyə, bir seyir zindanlar qaçıblar eşiyə, mahvab oluruzdur, vəli evinin təpələrinin doğru barəndə çün min qızar edib, mütəəssüfənə bir seyirləri ölüblər. Əvvəl icazə verin gerak, burada bu filmi ki, dünən gecə zindanın evindən eşiyə müntəşir olubdur. O filmə baxalım və qayıdaq barnamamıza idama verək. زندانی رو پشت بومه اما معلومه بیست و چهار مهر جلوی اوین بیست و چهار مهر جلوی اوین Bəli, filmdə gördünüz o filmi ki, dünən gecə zindanı evinin mordunda bu iki harda od tutubdu, nəcür yanıbdı, bəhal eşya çıxıbdı. Dünən gecə bu xəbər bir ləfasıyla ki, müntəşir oldu. Mərdum ki, o məntəqədə zindəyanlıq edirlər. Evinin doğru barında, Saadat Abaddan və ayrı deyil, Nazi Abadda və ayrı məntəqələr və otobanları ki, doğru bədən geçirdilər. Bir ləfasıyla zindanı evinə tərəf getdilər. Filmlərə siz görürsünüz, zindanlar qaçıblar, çıxıblar eşiyə, ot yanıblar, ot, saxtıman otlarıbdır. Damın üstündədirlər və həmzaman şuar verirlər, mərq və diktatör. Mərdum Tehran o məntəqələ səri özlərin istiləri yetirirlər zindanı evinə və bilirlər ki, orada bir dənə faciə istil ittifak düşər. Və hal bu murda quzarışlar, filmlər çox eşə çıxıbdır. Munda bir nöqtə ki, mühümdür, biri ki, bu məsələ bilə fasilə mərdum vakunu iş nişan verdilər, müxtəlif yerlərdə təcəmmüat vurdular, neçə seri düşdülər yola, gedərlər zindanın evinin tərəfinə və xoq Cumhuriyyə İslamının ilahi sərqübkəri tıpkı mamul o məsələri ki, gedirdi zindanın evinin tərəf qurlarlara bağladı, və icazə verməli ki, mərdum gedirlər bir hesab zindanlara köməklə. Bu işi dəqiqən zindan evindən nə geçibdi, nə ittifak olubdi, müxtəlif rəvayətlər vardı. Bir rəvayət budur ki, bilə hər rəvayət ki, umumən budur ki, bəndi 7 və 8 ki, zindan evində bir hesab bu ittifak orada düşübdi. Bir vicə bəndi 8, bir bəndir ki, siyasi zindanları ki, bir cəsə müddətdəki etirazlar vardı və kullan qəbildən, hələn neçə, bir 2 ildir təqribən, abandan bu yana orada bilələrini saxlırlar. Və bir ayrı xəbər də vardı, buyur ki, bu 4 həftənin içindəki təzahürat dayı başlanıbdır məmləkətdə. O adamları ki, Tehrandan tuturublar, çoxların orada bəndi 8-də bir hesab zindanı qədər. Ondan ələ bir seri qədim zindanı yanı siyasi ki, o bəndədə vardırlar, o müdanı görürdülər. Bu dəlildir ki, Cumhuri İslamı cəhdimi xəyyatı bir hesab od tutubdur, o ne bilirəm bu dəlil zatdır, bunu bəhal rədd ediblər. Atına davamı tweet yazdı ki, məsələ ayrı cürdür, bir infizar bir hesab orada quya tutubdur ki, sonradan bunu Cumhuri İslamı da dərhal təyidə. Bəli, bir məsələ vardı ki, Cumhuriyyət İslamı dünən gecə hesab həmişəci kimin mani oldu, qoymadı ki, mərdum vağan yetişələr zindanların dadını. İndi ki, bu için neçə nəfər ölübdür, neçə nəfər azad olubdur, dəqiq xəbər yoxdur. Fəqat o amar hükuməti ki, veribdir, hükumət xəbərqüzarı, mizan ki, Quvvi Qəzaiyyənin xəbərqüzarısıdır, deyibdir ki, 4 nəfər ölübdür və 61 nəfər yaralanıblar. Xəbərqüzarı sipah pasdaran bir qüzarış verib ki, xob, üçün sipah pasdaran özü zindanlar və hesab onun əlindəri dəqiqlər xəbərləri vardı. Quzarış veribdir ki, o zindanlar ki, zindandan o
Ondan sonra koşmuştular eşiğe var. Sen yelediler. Kulle evinin tepelerine tarafçılar. Duvardan aşağı o tarafa. Ve deyip ki ulan fakat çün min guzarlı olup de o neçen nefer orada ölüpler ve düşüpler meydan emine. Ve hal bu bunu gösterdi ki Cumhuriyet İslamı'nın ne kadar var orada zitti insanı da ve anva aksamı aşkarlı serkupları ki hesap bu zindanlarını kullen zindanlarını muhanda bir vici evin ki bile kadar bir mariflerin zindanı Cumhuriyet İslamı'da ne cinayetlere al vurdu. Derhal bu mesele çok muhtelif vakunuşlarla rubarı oldu. Dünyada bir hesap sarısada ve de dinancası eşiğinde harici kişilerde hem zaman ki bu ittifakı nagubar düşmüştü zindan evinde, çoklu şehirlerde İranlılar, muhalifan hükümet getirdiler, konsülcilerinin, Cumhur İslamı'nın konsülcilerinin kabağına Hamburg'da, Berlin'de, London'da, Frankfurt'ta, Oslo'da, Stockholm'da getirdiler ve hesap tezahürat edildi ve bir defa da mahkum edildi bu cinayeti ki Cumhur İslamı orada vardı. Derhal bir mesele bu ki, dakikaten ittifak ne durum, neçen nefer ölübdü, vaziyet nedir, cereh müntezir olarak o güzel çalışları ki bilahare eşe çıkmak. O bir taraftan da Cumhuriyet İslamı kullan kontrol edildi, internet kattı, çok abesa imkanı dersi bu itilatı oldu. Yani itilatı ki muhteberdi, bu itilatı ki atına devamı verildi ve bir sürü itilatı ki arvatları ki ben de zanani zindan evinde Nergis-i Muhammedi, Sfiri, Gulyan ve Leyla Hasanzade bile zindanlar ki oradadılar, orar diye ki böyle ve hal ihtimali bu ki tedadı adamları ki Cumhuriyet İslamı ve Nilu Hay gardı bize dünencezi hamle yapla ihtimalen çokları ölüp. Ve hal bu mesele bunların ki bugünlere itirazlar var idi. Dünende itiraz var idi. Hanovadeler niye yaranlılar? Evinin kabağına gitmişler. Bugünlere cene tecemmü var idi. Filmlerde de siz gördünüz. Ve hal niye yaranlılar? Bilmirler bir hesabı. Azizlerinin vaziyeti ne durdu? Buna göre itiraz edildi. Bunun yanında da bilhassa bir sürü ayrı itirazlar ki idaması vardı. Danışkahlarda, ayrı yerlerde. Orada da danışçılar bu meseleleri bir hesabı maddeyipler ve mahkum edipler bakıyor ki Cumhuriyet İslamı ve İslam o zindan evini muhurdunlarına. Derhal ben burada hulası edeyim ki baka Cumhuriyet İslamı mesuldu tamamı canı zindeki insanları ki orada esirdiler abadda Luangabağında. Bu cinayetin kabağını elebilirler aralar böyle Cumhuriyet İslamı özü amili cinayetti. Bu tür cinayetlerden kabağını almak için ve hatıma koymak için nihayeten gerek Cumhuriyet İslamı'nı aşağıya seçecek ve bir ayrı dünya zaten ki bu günlerde ki merdan kabağından da şuar verirler Cumhuriyet İslamı nabut bayat gider ve ayrı bir dünya gerek o yerine koyulur. Bu ümidinin ki bir hesap bu itirazlar bir neticeye yetişirler. Ama barnamamızın ikinci kısmında gireceğiz. İtirazatı danışçıya, itirazatı danışçıyı ki xob alan tamamı danışkalarda vardı. Ve müşakkasen burada itirazatı danışçıyı ki Tebriz, Erdebil'de vardı. Bunların burada nezirde bir sürü filmler vardı. Bu filmlere bakalım, gayet ağır sohbetimize idam edelim. Azerbaycan hayatı, Kürdistan Azerbaycan. Azerbaycan hayatı, Kürdistan hayatı. Aslan'a bu kadar yok, kıyabına var mı kur? Aslan'a bu kadar yok, kıyabına var mı kur? Aslan'a bu kadar yok, kıyabına var mı Ah!
filmlerde gördü. Lazımdı burada tozik verem ki bu etirazları çalan filmlere çiziyordu. Danışgah Ulum Fizikçi Təbriz ve Danışgahı bir istilah Nəbiyyə Əkrəm Təbrizdir ki bu filmleri oradan görürüz. Bir seri de ayrı aksiler vardı ki idamiyi bernamada göreceğiz. O da ayrı da billendi. Dəhal lazımdı bu moritte ki qablən danışçılar Fərahxan vermişler. Bir geçen bernamada ve dünənlerde bu moritte iktidara sana eləyik deyirik ki danışçılar Fərahxanı etsab veriblər, etiraz veriblər bir hesab. Büyük ki, dünənlere Fərahxan vermişler, bir günə gəlir ki, yekşembe var. Bu xoşbaxtlarına bir günlere olun fizikçilerde ve Nəbiyyə Əkrəmdə hesab təcəmmü ve təzahürat olubdu. Nüqtəyi cəlib ki, vardı xub burada. Bu iki danışqağı Təbriz xub biləxərə kullan bu neçə müddətdə etirazlarda var idi. Vəli nəfsi bu məsələ ki, əlan tibirlərə görürüz, şuar verirlər. Azərbaycan oyaqdır, Kürdistana da yaxdır. Yəni Azərbaycan bidar əsbərəyi, hamiyə Kürdistan əs, farsız təqribən bu cür olur. Bir dənə əsası və mühim şuarı bu neçə həftənin içində, 4-5 həftənin içində ələrumum tam danışqağı Təbrizə və danışqağı Urumiyədə Zəncanda rətik gördü. Xub, həssasiyyətə məsələni Kür, Türk, çünkü o məntəqədə nəzir bu məsələni biləxərək çox fəalin danışıcı və adamları ki, ələn etirazada bilirlər ki, biləxərək bu məsələni əhəmiyyətdir. Nəfsi bu ki, Məhsanı Cumhuriyyə İslamı öldürdü və o şəhərlərdə etiraz oldu. Kürt, Türk tamamı ali insanlar ki, biləxərək ayrı dillərlə danışırlar, hamısı ələlələ, təlaş elədirlər, bir dənə vəhdət və həmbəstəci nümayişə qoyurlar və icazə vermirlər Cumhuriyyə İslamiyyə və bir seri irticai cərəyanlara ki, bu məsələdən su istifadə edirlər. Xoşbaxtına, ələn itminanla deyə bilirlər ki, buradan xiyalımız rahatdır. İnsanlar pişrəftdə, azadixah insanlar bu əmrəsələyə yetişiblər ki, buna da şuar düzəldiblər ki, ələn neçə müddətdir bu şuarlar və bu, biləxərək səmərəyə bir işdir, fəaliyyətdir ki, bu neçə ayın içində orada olubdu ki, və hal burada mən istəyirəm ki, o tamamı o fəalini danışçı, o arxada danışçı qızlarına, danışçı olanlara, tamamı onlara ki, bu müddətdə səyi tələş ediblər, bərnamə sazman ediblər, etirazlar sazman ediblər, təcəmmü qruplar, hamısından mühüm, bəhs ediblər, qani ediblər, tozik veriblər. Niyə mühümdür ki, bu şəraitdə, bu vəziyyətdə tamamı hamı bir ola və Cumhuriyyə İslamının qabağında dərək, bunlara yorulmasın və əlləri ağırmasın deyim, vağın bir yaxşı iş görmüşük ki, bu iş bir hesab əsrlatında görürük. İndi etiraz yoxdur ki, Təbrizdə, Urmiyyədə, Ərdəbildə, o cürdəki filmlərdə görürük. Hər yerdə görürük, şuarların çoxsa həm türküdə, həm farsıdır, təqribən həm zamandır, məzmunən də həm mərdlə o şuarlardır ki, mərdim ayrı yerlədir. Xob, Ərdəbil etirazlara burada da lazım ki, etirazlar İranın ayrı şəhərlərində də bir günlərdə yekşənbə 24 dəmir kəmakan idaması vardı. İndiyəsən 11 dənə danışqada bir günlərdə etisaf və təcəmmü var. Danışqaha Tehran, danışqaha Xarəzmi, Xacı Nəsil, danışqaha Azad, danışqaha Beşli, bunlar o danışqaha Şəriyyəti və bunlar o danışqalarla ki, feyri halda alan bir hesab bir günlərdə təqribən saat 5 dəcəndə etirazlar orada vardı, etisaflar olmuşdular ki, idamiyi o etirazları ki, kullan olur və xas da əsasi ki, bunlardan mətruh olurlar. Bu ki, bir, himayət edilir, tamam o etirazları ki, ələn məmləkətdə hükumətin əleyhinə vardır. İki, tamamı o insanlara ki, dəstgir olurlar bu müddətdə. Çi danışçı, çi müəllim, çi qarıcı, hamı olar gələk azad olar və nüri intizamı və ay sərqüplər gələk danışqalardan çıxar eşyə. Və hal bu üç dənə xas və mütalibət ki, hər cümləşi danışçı, hər etirazı danışçı ki, ələn o məmləkətdə, çi Təbrizdə, Kürdistanda, Zahidanda, Bəndər Abbasda, Məşəddə, Xuzistanda yola düşürü verirlər və bu da bunu görsənir ki, cümbüşü danışıcı, danışçılar fəalinə əməl edə, səthi sərəsərədə bir-birlərini bir hesab müddəhəd olublar, həmnəzər olublar, şuarları hamısı birdir. Ərdəbilin morudunda dünənlərdə xəbərlərdə gördünüz, Ərdəbil çox şürürdü, bu günlərdə bir dənə filmi gördünüz ki, bir hesab nüriyyə intizamı nəqdir təlaş edir, bir hesab mötərizləri tutar, bu günlərdə gənə Ərdəbildə təzahürat var idi və filmindən hətmən gördünüz ki, orada deyirlər şuarı azadı, azadı. Dər hər hal, bunların hamısı bunu göstərir ki, etirazlar idaması vardır, mübarizə idaması vardır və cümbəcün qabığa gəlir, ümidlər çoxalır, sazıman yaftı olur. Bu ümidlə ki, bir hesab bu təlaşlar bir nəticəyə yetişə və bir dənə böyük sorular ki, Cumhuriyyə İslamını kullan aşağı yetişə və təzə bir dünya azadlıq və bərabərlik o camiədə bərqərar edir. Mənə işarə edirlər ki, bizim vaxtımız bu günlə qutulubdur. Mən Məhəmməd Şükuyu, həmkarım Sədəf Kürüşünə otağı formuna sizin amirizinə qutafızlıq edirik. Sağ olasın.